Masallar rayonu Əlkivan qəsəbəsində yerləşən Grand İstirahət və Əyləncə Mərkəzində Əlkivan Şəhidləri sənədli filminin təqdimat mərasimi keçirilib. Asiya TV xəbər verir ki, Masal Production'ın istehsal olan ekran əsəri Masallı rayonu Əlkivan qəsəbəsindən olan şəhidlərin əziz xatirəsinə ithaf olunub. Filmin premyerasında şəhid ailələri, qazilər, ziyalılar, ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildikdən sonra tədbiri giriş sözü ilə açan Masal Production'ın baş direktoru Cəfər Cəfərov təqdimatı keçirilən film barədə məlumat verib. O bildirib ki, ekran əsəri Masal Production'ın vətənpərvərlik mövzusunda ilk kişi deyil. Bundan əvvəl Production'ın istehsal etdiyi Zəfər Yolu sənədli filmi izləyicilər tərəfindən böyük maraqla qarşılanmışdı. Doğulub boybaşı çatdığım Əlkivan qəsəbəsindən 1-ci və 2-ci Qarabağ müharibələrində şəhidlik məqamını yüksələn 22 qəhrəman oğul var. Onların qəhrəmanlıqlarını gələcək nəsillərə çatdırmaq hər birimizin mənəvi borcudur. Biz qismən də olsa bu borcu ödəməyə çalışdıq deyə baş direktor qeyd edib. Sonra Zəfər Yolu sənədli filmi nümayiş olub. Nümayişdən sonra çıxış edənlər filmin ərsəyə gəlməsində Masal Production'ın yaradıcı heyətinə minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, Ərkivan Şəhidləri sənədli filminin ideya və ssenari müəllifi Cəfər Cəfərov, quruluş və təsvir rejissoru Elsəvər Əliyev, montaj rejissoru Faiq Mirzədir.